Çox vaxt açıq səma altında muzey adlandırılan İordaniyanı haqlı olaraq turizm ölkəsi hesab edirlər. Çox əsrlik zəngin tarixi, dini və tarixi mədəniyyət abidələri, heyrətamiz təbiəti ilə seçilən bu ölkə bütün dünyadan minlərlə turistin diqqətini cəlb edir. İordaniyanın bənzərsiz gözəllikləri, burdakı çoxsaylı müqəddəs ziyarətgahlar və unikal mənzərələr onun hər hansı başqa ölkə ilə müqayisədə rəqabət üstünlükləridir. Ölkədə ən çox ziyarət edilən məkanlardan biri İordaniyalıların Maqdas adlandırdıqları İordan çayıdır. İsa Məsih bu çayda xaç suyuna salınıb. Hər il dünyanın bütün güşələrində minlərlə zəvvar eləcə də dünya tarixinə və incəsənətinə maraq göstərən adi insanlar xristiyanların müqəddəs saydığı bu yerə gəlir. Əhdi ətik ənənələrinə uyğun olaraq xaç suyuna salınır və günahlarını yuyurlar. Xristiyanların əsas bayramlarından biri olan Xaçaçuran hər il qeyd edilir. Müqəddəs kitablarda göstərilir ki, İohan Preticha İordan çayının sahillərində insanları xaç suyuna salarkən İsa Məsih Nazaretdən İordan çayına gəlib və İohan Preticha onun istəyini yerinə yetirib. O vaxtdan bu saflaşma ayini dindarlar üçün nümunə və kilsənin mühüm mərasimlərindən biri olub. Qeyd etmək lazımdır ki, İsa Məsihin ayaq basdığı bu əraziyə təkcə bayram günlərində deyil, bütün il ərzində çoxsaylı turistlər gəlir. Maqdasda Peyğəmbərlərin 10 müqəddəs ziyarətgahı da var. Sevinç İskəndərova, Asiya Hacızadə, Elmin Laçınov, Azərtac.